Azərbaycan üzərinə götürdüyü öhdəliklərə tam sadiqdir və üçtərəfli bəyanata uyğun olaraq bütün hərbi əsirləri Ermənistana qaytarıb. MDB ölkələrinin Moskvada keçirilən Xarici İşlər Nazirləri Şurasının iclasında çıxış edən Ceyhun Bayramov Ermənistan tərəfinin beynəlxalq hüquq normalarına və üçtərəfli bəyanata zidd əməllərindən danışıb, Ermənistan hərbiçilərinin Azərbaycan ərazisinə qanunsuz daxil olmaq cəhdlərini, Ermənistanın indiyədək Azərbaycana işğaldan azad olunmuş ərazilərinin minaların basdırılması məlumatını təqdim etmədiyini bildirib. Birgə Rusiya-Türkiyə Monitoring Mərkəzinin fəaliyyətini yüksək qiymətləndirən Xarici İşlər Naziri bölgədə təhlükəsizlik və əməkdaşlığın gücləndirilməsi üçün yeni bir formatın yaradıldığını vurğulayıb. Ceyhun Bayramov tədbir iştirakçılarının diqqətinə çatdırıb ki, işğal zamanı bütün şəhərlər və qəsəbələr dəhşətli dağıntılara və vandalizmə məruz qalıb. Dini və mədəniyyət abidələri qəsdən talan edilib. Məscidlər donuz tövləsinə çevrilib. Hazırda bu ərazilərin yenidən qurulması və bərpa olunması işləri həyata keçirilir. Nazir üçtərəfli bəyanatlar çərçivəsində əldə olunan razılaşmaları yüksək qiymətləndirərək, kommunikasiyaların açılmasının bütün regionun xeyrinə olacağını və regional əməkdaşlıq üçün yeni perspektivlər açacağını deyib. Bildirib ki, Azərbaycan MDB dövlətlərindən ən yaxın tərəfdaşlarımızın işğaldan azad edilmiş ərazilərin minalardan təmizlənməsi və bərpası, bu ərazilərdə dinc yanaşı yaşamaq üçün şəraitin yaradılması məsələlərində dəstəyinə ümid bəsləyir. Ceyhun Bayramov MDB dövlət başçılarının Böyük Vətən müharibəsinin 80 ili ilə əlaqədar xalqlara və dünya ictimaiyyətinə müraciət layihəsi haqqında qərara toxunaraq deyib ki, bu gün də MDB məkanında nasizm təşviq olunur və bu xüsusda İrəvanın mərkəzində faşist Qaregin Nijdəyə abidə qoyulub. Nazir bəyan edib ki, faşizmin qəhrəmanlaşmasına MDB məkanında yer olmamalıdır.